Və siz də qeyd etdiniz ki, bugünə qədər erməni silahlı birləşmələri bizim torpağımızdan çıxarılmayıb. Biz bunu tələb edirik. Düzdür, onların bir qismi çıxarılıb, amma hələ də torpağımızda onlar mövcuddur. Və ümid edirəm ki, buna da son vurulacaq. Çünki bir şey artıq bütün dünya ictimaiyyəti açıq dərk edir ki, Qarabağ Azərbaycan. Bunu biz hər dəfə deyirdik. İşğal dövründə, müharibə dövründə, müharibədən sonra bugün dünya birliyi bu həqiqəti artıq nəinki dərk edir, həm də bunu tələffüz edir. Qarabağda yaşayan ermənilər, mən bunu dünən Ağdamda demişəm, bizim vətəndaşlarımızdır və onların taleyini, onların gələcək həyatını biz hər hansı bir ülkə ilə müzakirə etmək fikrində deyilik. O cümlədən Ermənistanla. Bu bizim daxili işimizdir. Və Azərbaycan vətəndaşları hansı hüquqlara malikdirlərsə, ermənilər də o hüquqlara malik olacaq. Hər halda əmin ola bilərlər ki, onların yaşayışı Azərbaycan cəmiyyətinə inteqrasiya edilmiş deməli yaşayışı indiki yaşayışdan qat-qat yaxşı olacaqdır.